Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Necəsiniz, vəziyyətiniz? Gördüyünüz kimi dostlar, mən bu günlərim bağımızda çəkir çəkirəm. İnşallah maraqlı videolar çəkib göstərəcəm sizə inşallah. Dostlar, gördüyünüz kimi burada söyüd ağacı var idi. Onu bir günləm atam durur və gətirib pişdirdi. Xeyir, üzr istəyirəm, kəsdirdi. Çünki Diyebilirsin, nədir kəsidi? Gördüyünüz bu ağ bir şeydi. Ağacın söyüd ağacın üstü olur. Qurbanca kəsəndə məsələn ustalı söyüd yenə gəlib düşür yeməyə. Stolun üstünə onun üçün kəsdirdik ki üstümüzdə düşməsin. Və şəhərin Ha dostlar, gördüğünüz gibi burada da erik var. Mayofka eti dostlar. Tıkkıyla bakıp görürsünüz. Ha dostlar, xahiş edelim abone olun. 10 nəfər abone olsa 1500 olacağım inşallah. Ha dostlar, gördüğünüz gibi buranı kəsilibdi. Ha dostlar, ustalarımız da yüksək sürətli işləyirlər. Allah hər birinin can sağlığı, Allah şömələrində dursun. Amin inşallah. Kim ki yardım göndər, Allah canını sağlığı, Allah köməklər olsun. Amin inşallah. Ha dostlar, gördüğünüz gibi də alça ağacıdır. Balaca alçadır. Mürəbbəri alçadır. Kırmızı alça. Ha dostlar, bu da alça ağacıdır. Üstünde kalmıştı. Ha dostlar, bu da bir diğer bir ağaçtı. Adı yerinden çıkan ağacıdır. Üstüne de getirildi. Belki baksanız bilirsiniz ağacıdır. Adı yerinden çıkıldı. Bilseniz dostlar, koment şerh bölümünde yazardınız da. Xahiş edirəm. Ha dostlar, bu da badam ağacı olmalıdır. Ha dostlar, bu da cinar ağacıdır. İşte getirildi. Dostlar, xahiş edirəm, abunə olun, like atın. 2-3 gün əvvəl qoyduğumuz videoda gözəl like gəlib, gözəl baxış baxılıbdır. 400 neçəmə baxdı, 200 neçəmə like verir. Baxdım, çox həvəsləndim və videolara da həvəsim çəkirəm. İnşallah 2000, 3000 abunəmiz var. İnşallah. Dostlar, bu da alma ağacıdır. Üstə maşallah, gözəl gətiribdir. Bu da diğer bir alma ağacı, bu hələ ki balacadır. İnşallah yetişəcək. Arkadaşlar, gördünüz şimdi burada qabaq axır xuydu. O gündən sağ olsun, Tahirəmi, Şəhriyərəmi, Rafiqəmi, Əlaqəmi qazdı ki bura sular gəlsin ağaçlara. Çox sağ olsun, Allah ondan kömək olsun, amin inşallah. Hədəf sonra da fırnıq ağacıdır, karallıq fırnıq ağacıdır. Kənd həyatda, kənd həyatı gözəldir. Yayda ya dostlar, kənddə hər şey var. Bağım varsa deməli hər şeyim var yayda. Əksən hər şeyin olar, məhsulun bol olar.
Ne dostlar, gelin nenemcinin bağını seçim. İnşallah göstereyim sizlere. İnşallah. Ne dostlar, buradan buraya nenemcinin bağıdır. Dostlar, en bugünle merkezden yığdırıp satıştı. En merkezine bakır. Dostlar, burada onların bağıdır. Nenemin bağıdır. Dostlar, gördüğünüz kimi bu da çır ərikdir. Mürəbbə ərikdir bu. Çır ərik. Və dostlar, gördüğünüz kimi bu da incir ağacıdır. Və bunlar da ərək ağacı, təzə küflər. Və dostlar, gördüğünüz kimi arxın qıraqlarında mənim bir şişdirə küfdür. Və dostlar, gördüğünüz kimi bu nar ağacıdır. Burada duracaq şimdi. Və dostlar, gördüğünüz kimi bu da xiyara. İştirdik hayalde çiğnenen bir. Dostlar, bir de kartof tuttu. Ha dostlar, gördünüz şimdi burada qarğı da aldı, pomidor şişdirilərdi. Heyl xeyir gəldi dostlar, kesin dəfə çəkəndə bağlayacaqdılar. Maşallah. Dostlar, bunlar çinişdi, kərözdü. Bunlar da dostlar lobiyadır. Dostlar, bitkilərin çoxunlarım bilmirəm. Deyəm mənim, onusla. Və bunlar dostlar, pomidordur. Pomidor şişirdi. Deyəsən. Və bu da kartofdur. Və dostlar, gördüyünüz kimi karofadakilərdə nənəmcənin əri məhsuldur. Əmi qıfdır. Aparaq səfə. Allah bazar versin, Allah bol şanslar versin. Amin inşallah. Və dostlar, bir də nənəmcənin cüzələridir. Oldu dostlar, çox sağ olun izlədiyiniz üçün. Allah hər birinizə canınızı sağ olsun, amin inşallah. Allah bütün ümumi Azərbaycan xalqını qorusun, amin inşallah. Və dostlar, xahiş edirəm, like atın, abunə olun. İnşallah videolarım gələcək, inşallah.